Qarabağ klubunun martın 26-sında Bakıda Galatasaray'la keçirdiği xeyriyyə maçından yığılan vəsaiti Türkiyəyə göndərə bilməməsi barədə xəbər dərc etmişdik. Məlumatda toplanan məbləğin vergi məsələlərinə görə qardaş ölkəyə göndərilməsinin yubandığı qeyd olunmuşdu. Milli.az xəbər verir ki, mövzu ilə bağlı Ağdam təmsilçisinin mətbuat katibi Gündüz Abbaszadə ilə əlaqə saxladıq. Klub sözcüsü Ofsideplus.az açıqlamasında bunun vergi məsələləri ilə bağlı olmadığını bildirib. Abbaszadə gecikməyə səbəb olaraq ödəmələrin tam olaraq Qarabağın büdcəsinə köçürülmədiyini göstərib, xeyriyyə maçında toplanan vəsaitin vergi məsələlərinə görə yubanması barədə yayılan xəbər həqiqəti əks etdirmir. Əksinə, dövlət vergi xidməti bununla bağlı bizə istənilən dəstəyi göstərir. Fürsətdən istifadə edib quruma təşəkkürümüzü də bildiririk. Məbləğin Türkiyəyə göndərilməsində yaranan gecikmənin səbəbi isə ödəmələrin tam olaraq Qarabağın büdcəsinə köçürülməməsi ilə bağlıdır. Əvvəlcədən də qeyd etmişdik ki, bu oyunda təkcə bilet satışından yox, meydançanın kənarındakı banner reklamlardan, eləcə də teleyayından əldə olunan gəlirlər də yanı olunacaq. Hətta sport rəhbərliyi oyun ərzində yayınlanan reklamlardan gələcək gəlirlərin də qardaş ölkəyə bağışlanacağını bildirmişdi. Bildiyiniz kimi, oyunun keçirildiyi ərəfədə Novruz bayramına görə qeyri-iş günləri idi. Buna görə də bəzi ödəmələr Qarabağın hesabına tam köçürülməyib. Gələn həftənin ilk günlərində artıq bu problem öz həllini tapacaq və biz ümumi məbləği Türkiyəyə göndərəcəyik. Söz verdiyimiz kimi, toplanan vəsaiti şəffaf şəkildə ictimaiyyətə açıqlayacağıq.